Rusiya qüvvələri Ukraynaya qarşı kütləvi hücumlara münasibətini bir qədər dəyişib. Əvvəlki raket hücumları gecə saatlarında olsa da, sonuncu hücum səhərə yaxın edilib. Bunu Ukraynalı hərbi ekspert Konstantin Krivolap deyib. O bildirib ki, ruslar çoxlu raketdən istifadə ediblər. Xüsusən X-101, Xəncər, X-22 kaliber raketləri, həmçinin çoxlu sayda şahid kamikadze puası. Zərbələrin belə dəyişməsinin nəticəsi Ukrayna qüvvələrinin Rusiya aerodromlarına hücumları ola bilər. Düşmənin Tu-95MS təyyarələri hər gün Alenia və Engels aviabazaları arasında uçurdu. Biz onların cədvəlini ciddi şəkildə pozmuşuq. Bizim hərəkətlərimiz onları reyslərin sayını azaltmağa məcbur edib. Xəncər daşıyıcıları MiG-31K qırıcıları ilə də vəziyyət oxşardı. Bugün səmada cəmi 3 təyyarə var idi ki, bu da Ukraynanın Savasilskaya zərbələrinin nəticələrinin olduğunu sübut edir. Ukrayna qüvvələri tərəfindən heç bir tədbir görülməsə, Rusiyanın Kiyevə yeni zərbəsi bir həftə ərzində baş verə bilər.